Nardaran işi üzrə məhkəmə zalında yenidən istefa, azadlıq, şah getsin şuarları səslənib. Proses oktyabrın 17-sində Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilib. Təqsirləndirilən şəxslər onlardan biri Abbas Hüseynovun məhkəmədən uzaqlaşdırılmasına etiraz ediblər. Ötən məhkəmə iclasında Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşı İbrahim Kazımovla insident baş verdiyindən Abbas Hüseynovun məhkəmə prosesindən uzaqlaşdırılması barədə qərar qəbul olunub. Və bu arədə bizə heç bir müdafiə tərəfə məlumat verilmir. Və ilk olaraq vəsaitlər qaldırır ki, onun zalda nə üçün kənarlaşdırılır, müzakirə olunsun. Lakin o deyir ki, hörmətsizlik edib, lakin hörmətsizlik daha çox Kazımov İbrahim etmişdi. Kazımov İbrahim onu səhv etməmişsə təhqir etmişdi, o da təbii olaraq reaksiya vermişdi. Təəssüf olsun ki, məhkəmə tərəflərin birini cəzalandırırsa, digər tərəfi cəzalandırmır. Vəkillər hakimlərə həm də İbrahim Kazımovun məhkəməyə hörmətsizlik etdiyini, amma ona qarşı heç bir ölçü götürülmədiyini bildiriblər. Hakimin "o da insandır, əsəbləri var" cavabı təqsirləndirilən şəxsləri hiddətləndirib. Daha sonra vəkillərin Abbas Hüseynovla görüşüb məsləhətləşmək istəyinə də hakimin yox deməsindən sonra təqsirləndirilənlərdən Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırov məhkəməyə müraciət edib. Siz bu rejimin zülmlərini örtbasdır edirsiniz. Bu rejim zalım rejimdir. Bu rejim getməlidir. Bundan sonra zalı istefa, azadlıq, şah getsin şuarları bürüyüb. Hakim təqsirləndirilən şəxslərin sakitləşmədiyini görüb, prosesdə fasilə elan edib. Daha sonra məhkəmədə Nardaran işi üzrə artıq haqlarında hökm çıxarılanlar şahid kimi dindiriliblər. Bildiriblər ki, istintaq zamanı işgəncə altında onlardan həqiqətə uyğun olmayan ifadələr alınıb. Növbəti məhkəmə prosesi oktyabrın 19-unda keçiriləcək. Ötən il noyabrın 26-sında Nardaran qəsəbəsində keçirilən xüsusi əməliyyatda X-ə polis olmaqla 6 nəfər həlak olub. Müsəlman Birliyi Hərəkatının 70-dən çox tərəfdarı həbs edilib. Bas Hüseynov və daha 16 nəfərin məhkəməsi gedir. Onlar qətildə və daha bir çox ağır cinayətlərdə ittiham edilir. Təqsirləndirilənlər bu ittihamları rədd edirlər. Onlardan ifadələrin işgəncə altında alındığını bildirirlər.